Kərtənkələ də gördük. Hətta. Dostlar, şəhidlərimizin övladları ilə tanışlığımız davam edir. Əziz şəhidimiz Abdullayev Hafizin oğlu yanımdadır. İndi özünü təqdim eləyəcək. Mən Hafiz Abdullazadə Hafizin oğluyam. Adım Abdullazadə İsmail. Bəli, dostlar, mən xatırladım ki, İsmail Əmanət Yay Düşərgəsinin ən fəal üzvlərindən biri idi. Və bu il biz sizinlə tanış olduq. İsmail bacısı ilə qoşulub bizə və çox da maraqlı iştirakları oldu. İsmail ingilis dilini də yaxşı bilir və digər fənlərdə də çox fəal və aktivdir. İsmail, sənin gələcək planların nədir? Mən gələcəkdə futbolcu olmaq istəyirəm. Aha. Çox böyük bir marağım var. Onda yeri gəlmişkən, bugün sən deməli Tovuzda Turan futbol klubunda ziyarət elədin. Bəli. Və səhv eləmişsə, ilk dəfə sən əsl futbol meydanında oyun oynadın. Bəli. Düzdürmü? Necə hissləri idi? Qəşəng idi, yəni, futbolçularla. Ünsiyyət qurmaq, oyuna. Qol vura bildinmi? Bəli. Sən onda... Orada antrenmanı falan keçdik. Yəni, məşq, təlim kimi. Bəli. Paslaşdıq. Bəli. Belə aldatma falan olmadı. Aha, çox maraqlı mı oldu? Bəli, mən həllə. Bəs İsmail, sənin bu düşərgə haqda ümumi fikirlərin nədir? İlk dəfə bizə qoşulmuşsan, özdə bacı ilə bir yerdə. Nələr oldu, nələr yadda qalan oldu? Məncə burada çox yaxşı yerdir. Yəni, könüllülər çox əziyyət çəkir bizim üçün. Yəni, dar günümüzdə də yanıq. Bəs yadında qalanlar nələr oldu? Hansı oyunlar, hansı turlar, səfərlər? Məsələn, bugün Natiq müəllim bizə bir... Kiberi haqda şey keçdilər. Təlim keçdi. Təlim keçdi. Yəni o maraqlı oldu, yadda qalan oldu. Çox gözəl. Bəs bizim iki dənə səfərimiz oldu. Biri Gəncəyə, biri də Tovuz şəhərinə. Orada nələr yadda qaldı? Mənim Göygöldə məsələn çox yaxşı oldu. Mənzərəni bəyəndin? Bəli. Əla, daha sonra. Orada ayı falan var idi. Hə, o xəbərdarlıq idi, yəni ayı bizə hücum eləmədi. Bəli. Amma xəbərdarlıq yazısı idi. Çay falan içdi, yəni. Bəli. Kərtənkələ də gördük. Kərtənkələ, hətta mən görməmişdim, orada gördüm. Çamanmamışdım. Hə, aha. Bəs, belə deyək, bizi izləyən, bax, 10 milyon Azərbaycanlı bizi izləyir. Bəh. Həmin o dostlara, izləyicilərə sənin salamların, ürək sözlərin nələr var? Buradan bütün Azərbaycana salam deyirəm. Aha. Yəni, hamı sağlam olsun deyəm. Çox sağ ol, İsmail. Dostlar, bizi izləməyi unutmayın.